Salam dostlar, xoş gördük. Hal-hazırda azadlıqdayıq, təxminən 2 saat yarım. Nizami rayonu 25-ci polis bölməsində saxlanıldıqdan sonra azadlığa buraxıldıq. Saxlanılmağımızın səbəbi nə idi? Biz Bayram Məmmədovu azadlıq, siyasi məhbusları azadlıq, işgəncələrə yox tələbindən bir aksiya təşkillədik. Aksiyanı mən və yanımdakı İctimai Fəal Günarə xanla bir yerdə təşkilləmişdik. Plakatlar yazdıq, adamları dəvət elədik, sivil şəkildə etiraz eləmək üçün. Amma nəticə nə oldu? Təbii ki, bizi yenə də təəccübləndirmədilər. Mümkün geyimli şəxslər gəldilər, plakatlarımızı cırdılar, özümüzə xəsarət yetirdilər. Fakt mən, yəni sürdülər də belə deyək. Hətta deməyi belə köbut səslənir, biz bunu yaşadıq. Bölmədə də ilk başlarda çox belə köbut rəftar, bizə ağıl öyrətmək, bizə az qala cinayətkar kimi qarşılamaq kimi bir şeylər oldu. İzahat yazdıq, dedik, bizə deyirlər ki, niyə görə icra hakimiyyətə müraciət eləməmişsiniz? Deyirik, artıq Milli Şura 5-ci, 6-cı mitingdir ki, müraciət edir, imkan vermirlər. Deyirsiniz, bilirsiniz ki, bu qeyri-qanunudur. Deyirəm, qeyri-qanunu olsa belə, insanları şərrəmək siyasi fikirlərinə görə işgəncə vermək də qeyri-qanunu olduğunu nəzərə alsaq, biz öz hərəkətimizdən fəxr edirik, qürur duyuruq. Belə çox təqdirə layiq bir hərəkətdir. Başqa da dostlar nə istəyirsiniz cavablandırsın. Hansısa bir təzyiqə məruz qaldınız müəyyən təzyiqlər, sual, nə bilim, başqa şeylər yazdırmaq istəyirəm.